Jesus back. Görə təşəkkür edirik. Bir daha sabahınız xeyir. Studiyamızda tək deyilik, qonaqlarımız var. Bəli, qonaqlarımız tanınmış psixoloq Zahid Tağıyev və eləcə də tanınmış gənc ifaçı Ləman Əliyeva bizimlədir. Xoş gəlmişsiniz. Sabahınız xeyirli olsun. Sabahınız xeyir olsun. Hər kəsin sabahı xeyir olsun. Hər kəsi salamlayırıq. Sabahınız xeyir. Mən də öz növbəmdə sizi salamlayıram. Eyni növbədə də yəni izləyicilərimizi. Zahid, sualımız bugün danışacağımız mövzu musiqinin insan psixologiyasına təsiri barədə olacaq. Bir psixoloq kimi necə düşünürsən? Həqiqətən mi musiqi insan psixologiyasına təsir eləyir? Əlbəttə ki, yəni ilk əvvəl bunu deyim ki, çox gözəl bir mövzudur. Yəni bir çox insanlar bu mövzu haqqında maraqlanırlar, düzdür. Çox yaxşı oldu ki, bu günləri bu mövzuya müraciət eləmişik. Əlbəttə ki, yəni dövrü qədimdən biz bilirik ki, hətta ibtidai icma quruluşundan belə ülkər musiqilər var idi və görünür ki, musiqi insanlığın
təbiətinə çox təsir eləyən bir arqumentlərdən biridir və əlbəttə ki, hər bir musiqinin, hər bir tonun, hər bir səsin insan həyatına təsiri var və irəliyən dəqiqələrdə yəqin ki, bunlar haqqında daha geniş-geniş danışacaq. Bəs Ləman xanım, sizcə musiqinin insana təsiri necə ola bilər? Varmı ümumiyyətlə? Əlbəttə ki, var. Çünki bəzən insan depressiyada olanda hər zaman istəyir ki, həzin ifaları dinləsin, onlara qulaq assınlar. Keyfin əhval-ruhiyyən super olanda isə istəyirsən ki, ritmik musiqiləri dinləyəsən və sənin keyfin daha da çox möhtəşəm olsun, açılsın. Zahid bəy, musiqinin insan əhvalına təsiri birbaşa hansı kriteriyalardan asılıdır? Yəni, hansı mahnılar əhvalımızı körlaya bilər, hansı mahnılar əksinə əhvalımızı yaxşılaşdıra bilər? Gəlin, əvvəlcə elə bu sözlə başlayaq ki, ümumiyyətlə bunu demək istəyirəm. Dünya üzərində yaxşı və yaxud pis musiqi yoxdur. Zövqə və situasiyaya uyğun musiqi vardır. Biz elə bir məqam ola bilər ki, bir sevmədiyimiz musiqi elə bir situasiyada qulaq asa bilərik ki, o bizə dərindən təsir eləsin. Ümumiyyətlə, bir psixoloji araşdırmanı sizə çatdırmaq istəyirəm. Bizim psixoloji vəziyyətimiz əgər yaxşıdırsa, bu araşdırılmış və təsdiqini tapmış bir məsələdir. Bizim əgər əhval-ruhiyyəmiz yaxşıdırsa, biz o zaman musiqinin, mahnının musiqisinə qulaq asırıq. Yox, əgər əhvalımız pisdirsə, o zaman sözlərinə qulaq asırıq. Yəni, burada artıq özümüz üçün müəyyənləşdirə bilərik. Bizim psixoloji vəziyyətimiz kədərlidir, yoxsa şənik. Bax, bu məsələ var. Ümumiyyətlə, musiqi seçimi necə olmalıdır? Musiqi zövq onsuz da hər bir insanın xarakterinə uyğundur, yəni fərdi xüsusiyyət daşıyır. Yəni, müxtəlif toplumlarda, müxtəlif insanlar arasında, hətta belə deyim də, bəzən bizə çox mənasız gələn musiqi, məsəl üçün Afrikada hər hansı bir qəbiliyə çox xoş gələ bilər. Bunu yaşadı dünya, təxminən Afrikada futbol çempionatı baş verən vaxt, Vuvuzela adlı bir alət var idi, yadınıza gəlirsə, bütün dünya narazılıq bildirdi yəni bu alətdən, ancaq Afrikalıların özlərinə görə bu çox möhtəşəm bir alət idi. Ancaq bir şey də var ki, ümumilikdə musiqi dili olmadan başa düşülən ünsiyyət vasitələrindən biridir. Yəni, fərqi yoxdur, kim üçün tutalım. Okeanın o tayında və yaxud qütblərdə belə musiqi oxusalar, yəni gəlib çatanda bizə, o bizdən danışacaq. Təbii ki, biz onu başa düşə bilməyəcək. Sözlərini ola bilər ki, başa düşməyə bilək, amma musiqini duyğularımızla başa düşəcək. Ən önəmlisi də budur. İnsanların universal dilidir musiqi, belə bir dediyim var. Musiqi zövqünün formalaşmasında ifaçıya da böyük yük düşür. Belə ki, o seçimlərini elə etməlidir ki, tamaşaçının zövqünü körləmasın. Siz bir ifaçı olaraq hansı musiqilərə daha çox üstünlük verirsiniz? Fikirləşirik ki, kütləmiz nəyə qulaq asa bilər, nəyi dinləyə bilər. Bu dəqiqə həzin musiqilərə çox üstünlük var. Onları çox sevirlər. Mən də hər zaman istəyirəm ki, həzin ifalarımızı onlar üçün bəxş edək, onların qəlbinə yol tabaq, onlar da hər zaman bizi dinləsinlər, zövq alsınlar. Bəli, eyni zamanda savadlı musiqiyə də yəqin ki. Əlbəttə, sözləri də bayağı yox, gözəl sözlər, düşüncəli sözlər olmalıdır. Zahid, musiqi ruhun qidası da deyiblər. Bunu istənilən musiqiyə şamil etmək olarmı? Əlbəttə ki, olar. Yəni, gələm, belə bir məsələni aydınlaşdıraq. Həyatda hər bir məsələ psixologiyada və insan beynində onun inikasıdır. Yəni, psixoloji termində bundan ibarətdir ki, psixologiya ətraf aləmi, psixika ətraf aləmin insan beynindəki inikasıdır. Yəni, bu o deməkdir ki, bizim ətrafımızda nə baş verirsə, ümumiyyətlə, bizim həyatımızı ətrafımızda dönən və baş verən bütün arqumentlər təsir edir və dəyişdirir. O cəhətdən də musiqi. İstər bayağı olsun, istər bəstəkar mahnıları olsun, istər xalq mahnıları olsun, fərqi yoxdur. Yəni, bizim necə ki, kitablar bizim həyatımızı və düşüncələrimizi dəyişdirir, eləcə də musiqi bizim həyatımızı, düşüncələrimizi və zövqlərimizi formalaşdırır. Musiqilərdən ümumiyyətlə söz açdıq, bəs bu bayağı musiqilərin insana təsiri necə ola bilər? Yenə bir araşdırmağı vurgulamaq istəyirəm. Düzdür, çox tənqid olunan bir məsələdə bu bayağı musiqilər, amma son psixoloji araşdırmalara görə, yəni
Hətta bununla tək Azərbaycan qarşı-qarşıya deyil, bütün dünya qarşı-qarşıyadır bundan, bayağı musiqilərlə. Bunların daha geniş yayılması və daha yadda qalan olması bir müddətdir. İnsanları maraqlandırırdı və bu araşdırmanın nəticəsinə görə beynimizin müəyyən bir bölgəsi təmin edir ki, bu bayağı musiqilərə daha çox meyilli olsunlar. Çünki insanlar asan təqlid olunan səslərə daha çox meyilli olurlar. Asan mənimsənilən. Asan mənimsənilən məsələlərə daha çox meyilli olurlar. Nəinki orada böyük bir məsəl üçün deyək, Füzuli kantatası, orada böyük bir əsərdir. Şedevrdir, bəli. Və yaxud digər bir opera və yaxud digər sənət əsərləri də bura daxildir. İndi, məsəl üçün, Ləman xanım oxudu, Ninnə mahnısı vaxtilə də Azərbaycanda çox sevilən, hansı ki, bütün hər kəsin rəğbətini qazanan və indi də dinləyəndə hər kəsin ürəyinə toxunan bir musiqilərdən biridir. Yəni, bu cür mahnılar insanlara müəyyən bir kütləyə təsir eləyir. Nəinki, bir söz var, məsəl üçün, çox sevdiyim bir sözdür. Bir yazara deyirlər ki, sənin yazıların fəlsəfi yazırdı və çox gözəl yazırdı. Sənin yazıların özün kimi düşünən bəzi müəyyən bir kütləyə təsir eləyə biləcək. Amma o, məsəl üçün, cırtdanı hamı bilir. Cırtdan nağılını hamı bilir. Amma bəlkə də Azərbaycanda Dəliçi romanını hamı oxumayın. Yəni, böyük əsərlə, mən də bu sözümlə demək istəmirəm, əstəğfirullah, yəni cırtdan bayağı bir nağıldır, amma bunu vurgulamaq istəyirəm ki, yəni tez mənimsənilən bir, asan mənimsənilən bir arqumentlə, çətin mənimsənilən arqument bir deyil. Həqiqətən çox maraqlı nüanslara toxundunuz, amma burada söhbətə ara verməliyik, çünki sıra reklamlarında ardınca verilişimiz qaldığı yerdən davam edəcək.
Görə təşəkkür edirik. Zahid bəy, yenə sizə sualımız var. Sualımız belədir ki, hansı psixoloji durumda olan insana musiqinin təsir qüvvəsi daha güclüdür? Ümumiyyətlə, dərk etmədə seçicilik deyilə bir termin var. Bu nədir? Əgər bunu belə ifadə eləmək olar, əgər biz yolla gedəndə bizə ayaqqabı lazımdırsa, biz yolla gedəndə bütün ayaqqabı mağazalarını görəcəyik. Yox, ayaqqabı lazım deyilsə, heç bir mağazanı görməyəcəyik. Bəzən bizə müraciət edirlər, tutalım gənc insanlar, deyirlər ki, Zahid müəllim, biz çevrilimizdən ayrıldıq və hətta həyat da bizə öz, belə deyim, sitəmini eləyir, hara gedirik, ayrılıq mahnıları və s. və s. Bunu vurgulamaq istəyirik. Deyir, məsəl üçün soruşuruq ki, harada eşitmirsən bu musiqini? Deyir, şəhərdə gedirəcəm, filan yerdə. Məsəl üçün, Müslüm Gürsəsinin ayrılıq mahnısı səslənir. Bir dəfə belə hadisə olmuşdu. Mən o şəxsa dedim ki, yəni mən oradan iki ayda keçirəm, yəni mahnı orada səslənirsən, iki gündə eşitmirsən. Niyə? Çünki həmin insanın beyni, həmin insanın düşüncələri ayrılıqla bağlı olan hər bir məsələyə meyilli olur. Həssas yanar. Həssas yanar. Sıfır məsələyə fokuslanır. Fokuslanır. Bəli, o insanın yəni düşüncələri artıq ayrılıqla bağlı hər şeyi görməyə mövcud yəni şəraiti var. Ümumilikdə isə yenə deyirəm, amma bu tamamilə bir şey vurğulamaq istəyirəm. Bəzən insanlar kədərli olarkən və yaxud depressiv olarkən, stresli olarkən meyilli olurlar kədərli musiqiləri qulaq asmağa. Bu psixologiyada məsləhət görülmür. Yəni, burada xüsusilə vurğulamaq istəyirəm hormonal məsələləri. Onsuz da biz kədərli olanda bizim beynimizdə o xoşbəxtlik hormonları ki var, endorfin, serotonin, onlar azalır. Və bu musiqilərdə o hormonları tamamilə yerinə ihsan edir. Yəni biz düzəlmək yerinə artıq başlayırıq daha da geri getməyə. Amma düzəlmək və o, belə deyim, döngüdən çıxmaq istəyiriksə, mütləq və mütləq ritmik musiqilərə qulaq asmalıyıq. Təbii, o musiqilərə niyə qulaq asırıq? Bu məqamda var ən əsası. Yəni, niyə belə ehtiyac duyuruq ki? Bəzən o vəziyyətdə olanda bizim duyğularımızı çox adam başa düşmür. Və yaxud biz belə düşünürük ki, əgər bunu mən yaşayıramsa, bunu mənlə yaxşı başa düşən olmaz və duyğularım anlaşılmır. O zaman yenə başta da vurguladığımız kimi musiqinin bir dili var və musiqi bizi, belə deyim, dinləyir və duyğularımızı sanki başa düşür və yaxud da bununla ifadə edək, musiqilər həmin anda bizim duyğularımızı ifadə edir. Məhz buna görə də o cür musiqilərə dinləməyə üstünlük veririk. Amma yenə bunu da vurgulamaq istəyirəm ki,
O vəziyyətlərdə daha çox ritmik musiqilərə qulaq atsaq, o döngüdən daha tez çıxmış oluruq. Bəs həmin vəziyyətlərdə siz dediyiniz kimi, əgər əhvalım yoxdursa və mən hansısa bir lirik mahnıya qulaq asıramsa, mahnının sözləri olsun, psixologiyamda məni hansı psixoloji durumlara, davranışlara sövq edə bilər? Yəni o musiqidə səslənən hansı fikirlər mənə çağrış ola bilər, motiv ola bilər ki, mən hansısa bir davranışı həyata keçirim? Əslində, yəni çox böyük təsir qüvvəsinə malik də musiqilər. Yəni, məsəl üçün, bir yenə o ayrılıq mövzusuna gələk. Dünya üzərində musiqilərin %80-i sevgi üzərində qurulub. Qalan 20% vətənpərvərlik də və digər musiqilərdir. Yəni, tutalım ayrılıq mövzusuna gələk. O bir musiqi var, Türk musiqisidir. Şeytan diyor ki, git qapısına. Yəni, əgər sevgililər, məsəl üçün, misal çəkirəm sadəcə, ayrılıbsa bu mahnıya qulaq asacaq. Bu onun üçün əlbəttə ki, motiv ola bilər ki, o qapısına getsin. Barışıq qapısına getsin və hətta bir yəni dəstə gül də alsın, aparsın və s. Və bunun tərsi də ola bilər və dediyimiz kimi, musiqilər çox böyük təsir qüvvəsinə malikdir və oradakı sözlər, təbii ki, gəlin, başdan götürək də bu məsələni. Onu yazan insan da hər hansı bir vəziyyətdə olub ki, onu yazıb. Və dünya üzərində insanlar zaman-zaman əslində eyni məsələləri yaşayırlar, eyni hadisələri yaşayırlar. Yəni, fərqli bir hadisə yaşayan yoxdur. Fərqli şəkildə yaşaya bilər, amma eyni hadisələri yaşayırlar. Və əgər tutalım, o şair, məsəl üçün, ayrılıq zamanı, küslük zamanı və yaxud digər zamanlarda duyğularını ifadə etmək üçün o sözlərindən ifadə edibsə, təbii ki, onun ifadə elədiyi söz mənim həmin vəziyyətimdə mənim də duyğularımı ifadə etmiş olacaq. Amma bayaq vurguladığımız kimi fərqli şəkildə məsələsi var. Yəni, əgər həmin yazar tutalım, dediniz, qapısına gedib, yaxşı, xoş rəftar görmüsə, bunu həyata keçirən insan əks göstərişlə qarşılaşırsa, bu zaman psixologiya iki qat travma ala bilər məncə. Ola bilər. Yəni, amma biz bundan heç kəs sığortalana bilməz əslində. Yəni, o hal-hazırda duyğularından hərəkət edən bir insandır və onu heç aplamır ki, mən gedəcəm və mənə yox cavabı veriləcək. Məni nə gözləyir? Məni nə gözləyir? Heç onu fikirləşmir, çünki duyğularından hərəkət eləmiş olur. Belə bir fikir də var ki, dinlədiyimiz musiqi elə bizim xarakterimizdən xəbər verir. Ola bilər. Yəni, bu da hardasa doğru bir məsələdir. Yəni, Yəni, hansısa insanın telefonundakı playlistinə baxıb demək olarmı ki, bu filan xarakterə məxsusdur? Playlistinə baxıb demək olmasa da, çünki yenə deyirəm, zaman-zaman insanın əhval-ruhiyyəsi tamam başqa musiqilər tələb edir. Yəni, gəlin, reallıqdan danışaq, biraz bəyəxlanım sazdan dedik, saz filan bizim bir çox gənclərimiz üçün normalda playlistində olmayan bir musiqilərə daxildir. Ancaq hər hansı bir şəraitə düşəndə tutalım deyək, dağa istirahətə gedəndə o sazı tələb eləyirlər. Amma ümumilikdə ən çox hansı musiqilərə qulaq asır, ən çox hansı janra qulaq asır, bunu müəyyənləşdirmək olar o xarakterini. Təşəkkür edirik hər ikinizə dəvətimizə qəbul edib, vaxt ayırıb gəldiyiniz üçün. Çox İnanıram sağ ki, olun. Sizlərlə söhbət elə tamaşaçılar üçün də maraqlı oldu. İndi Ləman xanım sizdən bir ifa. Əlbəttə, əlbəttə. Gözəl bir ritmik musiqilər gəlir. İki dəli sizlər üçün. Mən də sizlərə təşəkkür edirəm. Çox sağ olun. Müsaade artık desem darılır mısın? İki dili bir arada.
Daha yeni başladı bu aşkın duruşması. Bu gidişle zor biraz kavuşulması. Yine de kesme umut. İkimizden birisinin suçu yıkacak kader. Kolay da olmayacak ama sıkı dur yeter. El alemin durumu bizden de beter. Diye diye kendini unut. Daldığın rüyadan artık uyanır mısın? Bana müsaade artık desen yaralır mısın? İki dili bir araya gelmemeliydi. Belki de bu kadar sevmemeliydi. İyi kötü atıyordu, vücuda yetiyordu. Kalp işi biliyordu, dinlemeliydi. İki dili bir araya gelmemeliydi. Belki de bu kadar sevmemeliydi. İyi kötü atıyordu, vücuda yetiyordu. Vücuda yetiyordu vücuda, kalp işi biliyordu başında. Vücuda yetiyordu.